Xalq arasında bir mövsüm ağa kimi tanınan Ağa Seyid Əli Tanrıya yaxın sayılan simalardan olub. Tanrı ilə bizə məlum olmayan yollarda bələkçilik edib. Biçarələrə çarə qılmaq, xəstələrə şəfa vermək kimi fövqəladə qabiliyyətə malik olan bir mövsüm ağaya həm də Allah Taalanın vergisi qismət olub. Peyğəmbər nəslindən olan Seyid uzun illər İçəri şəhər Firdovsi küçəsi 3-dəki mənzildə yaşayıb. Sağlığında bu ünvan bir mövsüm ağa ziyarətgahı kimi pənah yeri olub. Ağanın qardaşı qızı Səkinə Gönçə xanımın sözlərinə görə indi də bu ocaq insanların ümid pənah yeridir. Səkinə Gönçə xanım deyir ki, 21 dekabr günü ahirətin olacağı haqqında şairlərə inanmayan inanclı insanlar ağanın ocağına gələrək dualar ediblər. İnsanlar gəlirdilər burada elə bir ağanın kürsüsü qabağında öz niyyətlərini deyirdilər. Allaha təşəkkür edirdilər ki, belə bir hadisə olmadı. Namaz qılırdılar, hamı namaz qılırdı, dua edirdi. Ziyarətgaha gələnlər də ağanın ocağında mənəvi rahatlıq tapdıqlarını deyirlər. Həmişə gələndə şəhərə gəlirəm, deyirəm, ay Allah, özün kömək ol. Özümüzə ruzu, bərəkət yetir, həmişə ağa ocağına gələk, ziyarət edək.